Əziz tamaşaçılar, sizə salam ərz edirəm. Həm bəs insanı bənnaməsini tamaşa edirsiniz. Bu bənnaməsini bənnamələr hər gün Kanal Cədiddən pəxş olur. Saat 5 bir rübdan 5 yarıma qədər İran zamanı. Lütfən bənnamələr tamaşa ediyiz. Şumaya telefon aşağıda yazılıbdır. WhatsApp'la, Telegram'la ve şumaya telefonla bizimle irtibatda olabilirsiniz. Çox xoşhal olduq. Söylenirik ki, sizin nəzərlərinizi, intiqadlarınızı, söhbətlərinizi işinə hətta eləyə bilərsiniz. Səs qoyasınız, pəyam qoyasınız, biz sizin səsinizi pəxş edərik bənnamədə, biz sizin səsinizi, etirazlarınızın səsiniz və sizin səsiniz burada dünya kullan, o kanalizatı tərəfindən bu keşfərlərdəki kanalizatı görüşür və İranda pəxş olacaqdır. Bugün bənnaməmizdə müəllimlərin etirazları və hesablarının modunda danışacağıq. Etirazlar olubdur, müəllimlərin etirazlarının sabiqəsi çoxdur, güzəştədəndir, çox qədimdəndir. Bəli, Azər ayında məxsusən etirazlar çoxalıbdır. İzaz verin ki, qəbləzim ki, bənnamənin idaməsini başlayaq. Mən təbrik deyim, Rəsul Budağı həman işi bilidiniz, Azərin 20-sində dəskir olmuşdu və Cümhur İslamının mozuluna tökülmüşdən öynə və çox əmniyyətli halətdə dəskir edib aparmışlar və xoşbəxtanə fişarlarla, etirazlarla 30-unda Azərin Rəsul Budağı azad oldu və bunu təbrik deyim. Mənimlən etirazı, həmən ki, icazının rəsul budağını mən deyimlirək, bazirəsi kanuni sinfi və uzvi şurayı həmahəngi müəllimlərdir. Mənimlərin etirazı qüstərdədir, xasları qüstərdədir, Cümhur İslamı səy eləyibdir, dəstgirləyinə, fişarlarla bunun qabağını alsın. Bu moriklərdə müvəffəq olub ya olmayıbdir, nəcək fişar gətiribdir, müəllimlərin xastələri nəminədir. Bunların moriklərdə söhbət eləyəcəyik Möhsin İbrahimi ilə. Hüseyin İbrahim, həmbəsli insanı bənnaməsinə çox xoş gəlibsiniz. Çox məmnunam, dəvət üzrəm, mən xidmət istəyirəm. Çox təşəkkür edirik ki, bizlə siz günləri, Hüseyin İbrahim. İcazə verin, əvvəl bənnaməni bununla başlayaq ki, müəllimlərin xastələri nəminədir? Nə üçün də təşkil edirlər, fəfşarlar edirlər? O müəllimlərin xastələri ki, əlbəttə mən bu söhbəti gələn bu suala cavab verirəm. Əsasən müəllimlər üçün cavab vermirəm, çünki özləri onlar bilirlər xastələri nə mənədir. Və bu sual bir mühüm sualdır. Mən fikirəm cami üçün, yəni müəllimlərdən çıxaq qırağa, biləxərə xanavadələr gərək bilələ müəllimlər nə istəyirlər. Xob, çox təbliğat olur bilirəm sosial media ictimaiyyədə. Müəllimlər sözlərini deyirlər, vəli bu televiziyona çoxları baxırlar və burada xastələrin təzədən mətrələmək çox mühümdür. Hələ sonra danışarıq ki, müəllimlərin istəhləri vaqən cəmiyyənin istəhidir. Xob, xastələri çoxdur. Bir, əgər istəyəm, bir miqdar təxsim eləyəm müəllimlərin istəhlərin, bir bəxşi müstəqimə müəllimlərin özlərinin istəyidir, özlərinin mütalibəsidir, xastəsidir. Bəli, İstəsəm, əgər misal vuram, müəllimlərin bir mühüm istəyi budur ki, xasləsi budur ki, müəllimlərin hüquqları gərək heyəti elminin hüquqlarına yaxınlaşa və onun 80% ola. Bu 80% əgər 12 milyondan azdır, gərək 12 milyona da yetişə. Yəni 12 milyon əvvəl İranda xətt fəqrin vəsla xəttidir. Məsələn, əgər bir müəllimin hüququnu hesablayalar, payəsi, rütbəsinin əsasında hesablayalar. Ola məsələn 10 milyon, müəllimlər hələ onu da istəmirlər, ondan artıq istəyirlər. O hüquq gərək ola 12 milyon. Bu istək çox bəllidir nə üçündür. Bilirik, İranda müəllimlərin mütəvəssit hüquqları ələn hesab edirlər. Hududən 5 milyondur, 4 milyon yarımdır. Onlar ki, məsələn, çox rütbələri qədimidir. Onların uğurları 6 milyon, yəni xətt fərqin yarısıdır. Bir istəhləri budur. İkinci istəhləri ki, çox mühümdür müəllimlərə, budur ki, danışamızlar, kuldan amuziş və pərveriş gərək kala kimin sərmadarların əlində olmaya. Bu bir dənə umumi bir şeydir. Məmləkətin tamam insanların ehtiyacı var. Gərək bu dövlətin əlində ola və yaxıra mərcanı amuziş ola. Çox mühümdür. Bir ayrı istəyirlər ki, bayəs olub müəllimlər vaqən müttəhəd çıxala xiyavana, müttəhəd etisab eləyələr. Budur ki, hükumət müəllimləri təxsim eləyib cürbəcür vesilə, cürbəcür layihələrə
müəllimi məsələn daim ki istihdamdır anlaş vələrəşə müəllim məsələn xərit xidmət müəllimi istilah peymanı peymankarları yəni dəllalları hükumət istihdam eləyib müəllimləri tapışırır o dəllallar gəlir də müəllim istihdam elə müəllim bir dənə kar fərmi ilə ki adı amuziş və pərveriş onunla müvazihə edər cür bəcür dəllallara gəlir peymankarlara gəlir cavab verir və bu peymankarlar O müəllimlər ki, peymankara işləyir, onların dəsmozları daha azdır. Yani istəyirəm deyəm, təfriqə salıb hükumət bu yoluna, müəllimlərin ortasında bu yoluna bahis olub ki, müəllimlərə çoxlarına az hüquq verir. Xoş, müəllimlərin bir istəkləri var, bunların hamısı aradan gərək ki, bunlar ki, bu vəziyyətdə müəllim olubla, gərək hamısı istihdam ola və amuc vərəşdə xidmət eləyə. Müəllimlərin behdaşt, və dərman gərək cəmiyyədə ümumi ola, məccan ola, istəklərdə bu da ki, çox mühümdür. Müəllimlərin bir xassəsi budur ki, danışanımızlar gərək imkan, hükumət, dövlətin vəzifəsidir. Məhsillərə qələm, kağız, dəftər, əlan da qələm, kağız, dəftər ki, bundan artıq gərək telefonu dəstik, əlan internet zamanıdır, məxsusən korona zamanında lazımdır, hər danışanımızın bu imkanatı olmasa dərman təhsildən məhrumdur. Gərək hökumət bunu bunları təmin eləyə. Bir dənə mühüm istəkləri müəllimlərin budur ki, hökumətin haqqı yoxdur. Müəllimlər etiraz edirlər istəkləri üçün haqqları var. Bu üçün etiraz edirlər, bu xəstələr etiraz edirlər. Hökumətin haqqı yoxdur bunlar. Bunu əmniyyət eləyə. Əmniyyət eləyə, yəni forən deyir müəllimlər məsələn, bu hərəkətləri əmniyyət ümuminin müqabilindədir. Haqqı yoxdur əmniyyət eləyə. Və bir dənə mühüm xəstələrdə o müəllimlər ki, ixrac olublar, onlar gərək hamısı işə gəldilər və müəllimlər ki, dəstur olublar zindandadır, alan onların hamısı gərək zindandan çıxalar. Bunlar umumən demək olar mühüm xəstələrdən ki, Məhəmməd Rəy elədim, bəli xəstələri bundan çox artıqdır. Bəli, Məsir Rəmi, dövlət nə bərxud edibdir bu etirazların müqabilində və nə bəyədə bəyətlər veribdir? Ayıb ədəvətlərinə haybən qalıb, nə cür istəyib bu etirazı sərqub eləsin, ya təfrəqə, ya beynən aparsın? Dövlət, hükumət neçə yoluna istəyir müəllimlərin bu etirazlarının sındıra. Əvvəl hər şeydən qabaq bəllidir ki, hükumət sərqub qüvvələrinə forən yollayır, müəllimləri sərqub eləyərlər. Gördük məclisin müqabilində, qabanda nə edilir, nə cür müəllimlərə həmlə edilir, əlbəttə müəllimlər o sərqub qüvvələrə bir şərəf deməklə müqabilə elədilər. Hökumətin əvvəlin və mühümtərin hərəkəti budur ki, casusluq eləyə, qabaqdan müəllimləri təhdid eləyə, o fəal müəllimləri tuta zindana sala. Bu, hökumət İslamın nəsli tərbiyəsi də hər etirazın qabağında, hər etirazın fərq eləməz. İkinci, işli hökumətin budur ki, müəllimlərin ortasında ixtilaf sala. İxtilaf salın, nə fəqət ixtilafı qovmi, məsələn ki, bunun cavabını müəllimlər çox ağaqla verirlər. Hökumət bu işin bundan pişirəməz. İxtilaf salab, bəli misal dedim, məsələn, bir bəxşi müəllimlərin bir bəxşinə, məsələn, xəstələrinə vədə belə cavab verəcək, ta o biri bəxşi, məsələn, himayət eləməyə müəllimlərdə. Məsələn, müəllimlərin bir istəkləri bazı şəxslərin hüquqları gərək həmsan sazı ola, bazı şəxslərin hüquqları gərək bu iqtisadi vəziyyətlə, təvərrümlə gərək həmahəng ola. Məsələn, səy eləyir, hükumət təfriqə sala müəllimlərin ortasında. Bu da bir dənə hərəkətlərindəndir, çox mühümdür. Xoq, hükumət İslamı bu yoluna müəllimlərin qabağını istəyir ala, vəli müəllimlər təqribən nə sərqubun müqabilində istəklərin qoydular kənara və nə hükumətə icazə verdilər təfriqə sala hükumətin etirazlarını. İcazə verin, bir film var, Məsim İbrahim. Bu filmi mən otaq fərmanına xərç edirəm, pəxş edirəm. Bu film Azərbaycanda tutulubdur və bir dənə müəllim söhbət edir və söhbətlərə calibdir. Bu filmi pəxş edin, sonra qeydə təzələrin sual namısından verək. من معلم امروز در 20
Xoq, əziz tamaşaçılar, bu filmi bax həm tamaşa elədik bir miqdar filmin və o qədər ki gördük, etirazlar çox qəvi, möhkəm, bəhəf söhbətlərdə var idi və bu müəllimlərin etirazın qüdrətini göstərir. Ömürsün, bu filmdən sonra icazə verir, soruşum ki, Azərbaycan da bu hərəkətlərə qoşuldu. Nəzəriniz burada nə minədir? Kullan bu etirazlar sərasəridir. Bəli, bu etirazlar sərasəridir. Cəlbdir. Hökumət məmlən səy eləyir. Məsələn, cürbəcür ustanlar qoşulmaya etirazlara əvvəl qoşuldular. Azərbaycanda, Urumiyada, Ərdəbildə və Təbrizdə və çox şəhərlərdə müəllimlər qoşuldu. Dəqiqən o istəklərlə ki, Tehranda, ya Şirazda, ya Xorasanda var idi. Hamısı kamilən həməhəng istəklərdə biridir. Və dəqiqən bu müəllimlərin bir dənə nöqtə qüvvətləridir ki, sərasəridir hərəkətləri. Çox mühümdür, bu qudrətməndir. Vəli müəllimlərin bundan sonra hərəkətləri, mübarizəsi, etirazlarının neçədən nöqtə qüvvəti var ki, mən istəyirəm bunları deyəm, çox mühümdür. Hər şeydən qabaq budur ki, müəllimlərin istəkləri camənin istəyidir. Fəqət özlərinin xastəsi deyil. Fəqət bir dənə misal verim, zamanımız azdır. Bir dənə misal verim. Mən misal, məsələn, müəllimlər deyirlər ki, amuzeş və pərveriş gərək məccan ola, hamının dəstəsində ola, bir dənə ibtidai həqdir, hər insanın həqqidir. O camədə dövlət onun amuzeşini təmin eləyər. Xub, bir ləhzə buna təsəvvür eləyin, müəllimlər ələn 1 milyon müəllim var İranda, 15 milyon danışamız var. Xub, 1 milyon müəllim, bu 15 milyon danışamız üçün fəqət müəllimlərin uşaqları deyər ki, bu 15 milyon danışamız o camədə cürbəcür kişilərin, baqqalın, mühəndisin, döhtürün, tamam, camənin cürbəcür adamlar var o camədə yaşayırlar, onların hamısının uşaqlarıdır. Xob, vəxti müəllim bu istəyi qoyur hükumətin müqabilində, yəni camənin tərəfindən hükumətlə danışır. Yəni deyir ki, mən sizin uşaqlarınızın amuzeş və pərvərişə dəstəsi olmaq üçün mübarizə eləyirəm. Bir dənə misal vurum, bu misalı təhrimən şeyin bir cəmbəsində deyim. Ələn İranda 150 min uşaq 6 yaşından da 11 yaşına mədrəsəyə gedən millə, bir xatırı fəqr, bir xatırın ki, eləyən millə o həzinə ki, bir mədrəsəyə getmək lazımdır, onu təmin eləyələr. 800-100 min uşaq 13 yaşından da 17 yaşına qədər eləyənməyiblər. Gərək mədrəsədə olarlar, mədrəsədə deyirlər. Niyə? Çün telefonları yoxdur, çün kağız qələm ala bilmirlər, çün şəhriyyələr verə bilmirlər. Çün bilirsiniz, İranda xüsusi amuz pərvəriş düzəldiblər ki, onu qoyaq kənara. Hətta dövləti şəhri alırlar, eləyəmirlər. Xub, müəllimin fəqət bu xastələrin qoyaq qabağımıza bəllidir ki, müəllimlər camədə, vaqən camənin himayətin dallarını ala bilərlər qətən etirazlarından həmbəsəlik və buna görə istəyirəm deyəm ki, müəllimlərin vaqən bu hərəkəti, bu mübarizəsi çox qəvi və qudrətmən qabağa gedə bilər, çün camənin xastələrin qabağa aparırlar. Bəli, dəqiqən. Məsir İbrahimi, çox məmnun ki, bərnamı Həmbəsin İnsanı bərnaməsində şirkət eləmişdiniz, çox söhbətlərdən istifadə elədik. Ümid ki, ayəndə də ətmən süzünən günə bu modlərdə söhbət edək. Əziz tamaşaçılar, Həmbəsin İnsanı bərnaməsini tamaşa edirdiniz. Həmancı üçün siz müəllimlərin etirazın modunda söhbət edirdik Məhsin İbrahimi ilə. Bir günləri təzdən etirazlar ultimatum verilmişdi və etiraz olacaqdı bu bərnamə. Ehtimalən pəxş olanda bu etiraz olubdur, çünki bərnamə saat 5 bizrub və 5 yarıma qədər İran zamanı pəxş olur və müəllimlər etirazlarını sübə qoymuşdurlar günləri. Bu qorudda hətmən təzdən bərnamə bağlayacaq, söhbət edəcəyik bu etirazların cədə etirazların mordində. Müəllimlər 3 dənə mühüm xastəni qoymuşdurlar ki, həmsazi Mehrəcan vaxt veriblər 1400-ün Mehrinə canlı xəbiblər həmsazını və rütbəbəndini ki, məbləq eləm eləyiblər ki, gərək bu dövlət cüccədə təsbib eləsin və zindanı siyasilərin azadlığı və əmniyyəti eləməsin bunların etirazlarını. Bu üç dənə nöqtənin üstündə çox təşkil eləyiblər, müqvarəm ki, bu xaslənə yetişsinlər. Bərnaməmiz indi axıra yetişir, əziz tamaşaçılar, gələn bərnaməyə qədər şad qalırsın.